Salam əziz şagirdlər, mən Solmaz Rəhimova. Sizlərə bu videoda 4 aprel tarixində keçirilmiş sınaq imtahanında istifadə olunmuş Azərbaycan dili suallarını izah edəcəyim. İzahımı sona qədər diqqətlə dinləyin. Birinci sual. Əsas nitq hissələrini əvəz edən sözlərə nə deyilir? Əsas nitq hissələrini əvəz edən sözlərə əvəzlik deyilir. Doğru variant D variantıdır. Hansı sözdə vurğu ikinci hecaya düşür? Sadəcə. Sadəcə sözündə vurğu birinci hecadadır. Çalışqan vurğu üçüncü hecadadır. Əlamət vurğu üçüncü hecadadır. Komediya. Komediya sözündə isə vurğu ikinci hecaya düşür. Doğru variant C variantı. Yalnız qrammatik mənası olan söz hansıdır? Aha, əsas nitq hissələrinin həm leksik, həm də qrammatik mənası olur. Sevimli necə, dəryaca necə, təkəbbürlü necə? Bunlar əsas nitq hissəsidir. Həm leksik məna var, həm də qrammatik məna var. Köməkçi nitq hissələrinin isə yalnız qrammatik mənası var. Görə, görə qoşmadır. Məsələn, ona görə, sənə görə, yəni görə yönlü çala artırılan qoşmadır, köməkçi nitq hissəsidir və yalnız qrammatik mənası var. Doğru variant A variantıdır. Hansı söz çox mənalıdır? Aha, çox mənalı sözlər nəyə deyilir? Sözün deyilişi və yazılışı eyni olur, mənalar fərqli olur. Və ilkin məna, birinci məna həqiqidir, digər mənalar isə məcazidir. Getmək. Məsələn, evə getmək, işə getmək bu həqiqi mənadadır. Fikrə getmək, riskə getmək bu isə məcazi mənadadır. Demək, getmək sözü çox mənalı sözdür. Sözün demək, ilkin mənası həqiqi, digər mənalar məcazi olanda söz çox mənalı olur. Amma digər variantdakı sözlərə baxaq. 40, qala və sol. Bu sözlər amonim sözlərdir. Bu sözlərin deyilişi və yazılışı demək eynidir. Mənalar fərqlidir. Bəs amonimləri çox mənalıdan necə ayırırıq? Amonimlərdə hər iki məna həqiqi olmalıdır. Baxın, 40 say kimi, məsələn, 30, 40, 50, bir də var 40-maq, məsələn, qoyunun yununu 40-maq. Hər iki məna həqiqi mənadadırsa amonimdir. Qala, bir var, məsələn, qız qalası həqiqi mənadadır, bir də var qalamaq feili, məsələn, peçi qalamaq. Aha, bu sözdə amonim olacaq, çünki hər iki məna həqiqi mənadadır. Sol, bir var sol tərəf. Bir də var solmaq feili. Bu sözdə amonimdir, çünki hər iki məna həqiqidir. Amma çox mənalıda mənanın biri mütləq məcazi olmalıdır. Gözəllik ondur, 9-u dondur. Fərqləndirilmiş söz hansı nitq hissəsidir? Aha, fərqləndirilmiş söz gözəllik sözdür. Gözəllik nə? Gözəllik. Gözəllik isimdir. Gözəl sifətinə lik şəkilsi artırılıb və gözəllik ismi yaranıb. Doğru variant B variantı. Verilmiş sözlərdən biri say deyil. Çoxlu insan, bir sıra insanlar, minlərcə insanlar, aha, bunlar sayılır. Çünki bunlardan sonra isim işlənə bilir. Azdan çoxdan isə say deyil, zərfdir. Məsələn, azdan çoxdan yedi, azdan çoxdan danışdı. Aha, çoxlu, bir sıra, minlərcə sözündən sonra isim işlədə bildiyim üçün say olur. Azdan çoxdan sözündən sonra isim işlədə bilmirəm, yalnız feil işlədə bilirəm. Demək ki, bu zaman say yox, zərf olmuş olur. Doğru variant A variantıdır. 7-ci sual, o öz işləri ilə hamıya nümunə olan insanlara böyük rəğbət bəslədiyini bildirdi. Verilmiş cümlədə hansı əvəzliklər işlənib? Aha, kim o? Rəğbət bəslədiyini bildirdi. Nə etdi? Rəğbət bəslədiyini bildirdi. Kim o? O olur burada şəxs əvəzliyi. Öz təyin əvəzlikdir. Öz, hər, bütün filan təyin əvəzliklərdir. O şəxs əvəzliyi oldu, öz təyin əvəzlik oldu. İş isimdir ilə, o öz işləri ilə. İlə əvəzlik deyil, köməkçinin qisəsidir. Hamıya, hamı qeyri-müəyyən
əvəzlikdir. Nümunə olmaq, insan, böyük, rəğbət, bəsləmək, bildirmək, burası heç bir əvəzlik deyil. Demək ki, burada o şəxs əvəzliyi var, öz təyin əvəzliyi var, hamı qeyri-müəyyən əvəzliyi var. Doğru variant, B variantı. Cümlələrdən birində say işlənməmişdir. Gözəllik 10-dur, 9-u dondur. 10, 9 saydır. Gündə gündə, bir gün səndə, bir gün məndə, bir gün, iki gün, üç gün, aha, bunlar saydı. Bir dəli quyuya bir daş atdı, 10 ağıllı gəldi, çıxara bilmədi. 1, 10, bunlar da saydı. Hamının ağlı bir olsa, keçiyə çoban tapılmaz. Hamının ağlı bir olsa, buradakı bir say deyil. Bir sözü mən digər saylarla, 2, 3, 4 və s. Yəni, mən digər saylarla əvəz edə bilmirəm. Ona görə, yəni buradakı bir say deyil, buradakı bir eyni mənasındadır. Yəni, hamının ağlı eyni olsa, keçiyə çoban tapılmaz. Doğru variant A variantıdır. 9-cu sual, həm zərf, həm də say kimi işlənə bilən sözü göstərin. Çox sözü. Çox sözündən sonra fiil işlədə biliriksə, zərfdir. Məsələn, çox danışdı, çox yedi. Amma çoxdan sonra isim gələrsə saydır. Məsələn, çox insan. Aha, demək, çox sözü həm zərf, həm də say kimi işlənə bilir. Doğru variant B variantıdır. Hansı sözdə i sifət düzəldən şəkilçidir? Tarixi hadisə. Necə hadisə? Tarixi hadisə. Tarix ismindən tarixi sifəti yaranıb. Doğru variant ilə A variantıdır. Kitabı ver. Nəyi ver? Kitabı ver. Buradakı ı təhsili hal şəkilçidir. Onun ürəyi. Aha. Burada bir səviyyəli hal şəkilçisi qəbul edibsə, ikinci tərəfdəki i demək ki, mənsubiyyət şəkilçisidir. Onun ürəyi. Bizim qohumlar, burada da i şəkilçisi yoxdur. Burada bir sözün köküdür, imdi yəli hal şəkilçisidir. Doğru variant A variantıdır. Tarixi hadisə sözündə tarix ismindən tarixi sifəti yaranıb. Aha, bununla da izahım yekunlaşdı. Növbəti sınaq imtihanlarında, növbəti izahlarda görüşənə dək hələlik.